Ötən gün akşam saatlerinde Yevlax rayonu ərazisinde Mercedes markalı avtomobil idare etmeden çıkarak Qarabağ kanalını aşıb. Qafqazin ve haber saytının məlumatına göre hadisə nəticəsində avtomobildə olan sürücü Həsənov Cavid suda boğularaq ölüb. Onun meydi sudan çıxarılaraq aidiyyat üzrə təhvil verilib. Məlumat üçün qeyd edək ki, bədbəxt hadisə nəticəsində həyatını itirən 2002-ci il təvəllüdlü Cavid Həsənov hərbiçi idi. O 3 ay bundan əvvəl Mahi kimi ordu sıralarında xidmət etməyə başlamışdı. Onu da bildirək ki, hadisə zamanı Cavid Həsənov avtomobildə tək olub. Allah rəhmət eləsin.